Hogwarts Legacy'yə qaldığımız yerdən davam edirik. Seçim prosesində qalmışdıq. Mən elə ilk elədiyim seçimi saxladım. İndi davam edək. Hufflepuff'ı seçmişdim. Elə ilk öncədən dedim qalsın, dəyişməyim. Onsuz da oyunda çox fərq də yoxdur. Hər hansı bir otaq seçəndə xüsusi əlavə bonuslar verilmir bildiyim qədərilə. Sadəcə o otaqların dizaynı dəyişilir. Aha, niyə? Enough. It's not as though I've banned flying altogether, but don't tempt me. You are here to focus on your academic futures. I'm sure you will have plenty to do before ki akademik gələcəyinizə odaqlanın. İptal olundu. I'm sure you will have plenty to do before classes begin tomorrow. Sabahdan başlayır. İndi öz otağımıza gedəcəyik. Baxaq görək otağımız necədir. It's lovely to meet you. Biz də şad olduq. Professor Weasley, would you be so kind as to show our new student to their common room? I shall see to it, sir. Gedək baxaq onda otaqlara. As I was saying, I'm Professor Weasley. Pleased to meet you. Biz də şad olduq. Otaqları göstər, otaqları. As deputy headmistress, it is my distinct honor to show you to your common room. Right this way. Əgər bu oyunu bəyənirsinizsə, videolarda xoşunuza gəlirsə, kanala abonə olub like ata bilərsiniz videoya. Might be a bit of work, but I'm sure that's never stopped you before. It hasn't, Professor. Now, here we are at the entrance to the Hufflepuff common room. Bizim ümumi otaq seçdiyimiz. Indeed. I will explain what to do, but I hesitate to do it myself as one. Deyir ki, sən nə etməli olduğunu bilirsən. Təbii ki, o most unpleasant. sehri istifadə edib qapını açacağıq. Middle of the second row in the rhythm of Helga Hufflepuff. Helga Hufflepuff. Cəhd eləyək indi. Helga Hufflepuff. Açılmadı axı. İndi düzəldi. Well done. Now go on in and get some sleep. You have a big day ahead of you tomorrow. I shall be back in the Biraz istirahat elə, sabah böyük gün olacaq. You're welcome. I hope you enjoy your first night at Hogwarts. Sleep well. Kabuslar görməsə yaxşıdır. İlk gecəmiz olacaq Hogwartsda. Səhər açıldı. Mən deyəsən bunun qrafik modunu dəyişməliyəm. 4K çəkəcəm. Bu biraz performans modunda qrafikası o qədər də yaxşı deyil. Onda növbəti videodan eləyərəm onu. Bir dəqiqə, indi dəyişsəm. Bir dəqiqə, indi dəyişsəm görüm. Oyun təzədən başlamayacaq ki. Performans. Biraz fərq oldu deyəsən. Nəysə, ən yuxarıdakı modu seçəcəm. İndi otaqlarımıza baxaq. Burada filmdə gördüyünüz kimi canlı portretlər, rəsmlər. Meyvələr yeyə bilirik, yəqin canımızı artıracaq. Başqa nələr var burada? Araşdıraq. Burada bayquşumuz olmalıdır, səhv eləmirəmsə. Hələ ki, heç nə yox. Yata bilirikmi? Yox. Bu nədir bəs? Bu da atışdırmalıqdır. Bir dənə də götürüm. Belə gedə bilərəm o tərəfə. Yox. Elə olsaydı uça maraqlı olardı. O meyvəni yedik. Başqa burada baxmaq üçün nəsə var? Əlavə yox. Eyni şey eləməliyəm. Yox, olmadı. Deyəsən, o birisi
klası seçəndə, yəni sinifi seçəndə sadəcə burada bu otağın dizaynı, rəngləri dəyişilir. Onsuz da biz indi bunu istədiyimiz kimi editləyə bilirik. Bu başqasının otağıdır. Onda girməyə ora, başqasının otağına girmək yaxşı deyil. Bütün otaqlara girə bilirik. Onda araşdıraq ümumi otağı. Bizim haqqımızda danışın. Deyir ki, niyə belə gec başlayıb? 25 yaşındadır deyəsən. Tüvən neçə idi? Görmədim heç. Hamısını bir-bir araşdıraq. Arthur, Adelaide, bir də Leonora ilə tanışmalıyıq. Bunları heç belə fırladırıq. Burada heç nə yoxdur. Bu nədir bəs? Hə, bunlar da ortaqda dolaşan ruhlar. Bu kimdir? Bunlar ancaq yeməli şeylərdir. Okey. Bunlarla biraz danışım. Leonora. Oh, hello. She's awfully regal, isn't she? Is that your owl? I don't know who she is. Likely one of the Hufflepuffs around here. Owls choose their own company anyway. Wait, you're the new 5th year. Quite the dramatic entrance you made. Can't imagine wanting to call attention to yourself, especially since everyone will be watching to see how much you already know. Nə deyir? Kəndimə especially since üçün olmaz already know. I'm really not worried. I'm sure I'll be fine. Nevertheless, it is rather unusual. You must feel terribly out of place. Of course. Nə terrible-dur? Çıxıb baxaq da orada çöldə nələr var. You'll prove yourself in no time. I'm hardworking too, as you might suspect. But sometimes I think I should have been a Ravenclaw. I've rather a searing wit. At least people have always told me so. I'm Lenora, by the way. Lenora Everly. Well, mustn't keep you. You've such a lot to do. Nəysə, deyək ki, sağ ol. Of course. Adieu. Bundan danışdıq. Başqa kim var? Bu ki, Arthur'dur yəqin. I can't quite reach. Çata bilmirsən. Boyun balacadır da. Hope they can catch him. Big castle for a student to get lost in, let alone a cat. I'm sure you'll find your way all right. I mean, it can be a bit overwhelming at first. I still get lost sometimes. Welcome to Hufflepuff, by the way. Really glad to have you in our house. I'm Arthur. Thank you. Nice to meet you. Was that your cat? No, one of the first years, I think. Don't have any pets of my own, unfortunately. My mother doesn't think too highly of them, Bunun heç deyir ki, especially magical ones. Heyvan olmayıb. Your mother's right. Magical beasts are more trouble than they're worth. I think they can help us as long as we help them. They just take some getting used to. You'll have to get used to them. Planlayıram ki, ilk hardasa bir 5 saat ancaq ana storydən gedim. Ondan sonra yan missiyalara baxacağım. Arthur, hələlik sağ ol. And good luck finding that cat. Thank you. Try not to get lost in the castle yourself. Təbii ki, özümüzü itirməyəcəyik, azmayacağıq burada. Narahat olma. Aha. Ha, otaqda bunu istifadə edə bilirik. Oh, Uncle, this doesn't sound like you. Something's wrong. Oh, hello there. You're the new Hufflepuff, yes? Bəli. I'm Adelaide. Pleasure to meet you. Biz də şad olduq. Is everything all right? Hər şey yaxşıdır deyil. I'm just a bit distracted. Letter from my uncle. Əmisindən məktub gəlib. I've been hearing all sorts of rumors. Were you really nearly gobbled up by a dragon? Deyir ki, bütün söz-söhbətləri eşitdim. Hə, təbii ki, hücum elədi. Not the typical start to a new school. That's dreadful. Well, I'm glad you made it here. Standart məktəbə başlamı belə olmur. I imagine you have lots to do. I hope you have a wonderful first day. Çox sağ ol.
Thank you, Adelaide. Be seeing you. Of course. And good luck. Aha, indi Is the new Hufflepuff out of bed yet? çölə çıxaq görək çöldə nələr var. For them outside the common room. Aha, müəlliməmiz burdadır. Good morning. I trust you're ready for your first day at Hogwarts. I've been dreaming of this day for a long time. Çox böyük ümidlərlə gəldim. Necə Well, ki, you are here. Make the most of it. rayondan tələbə You only have gəlirik one Bakıya, first day at universitetdə. Xəyallar qurur. Amma elə olmur. Elə bir şeydir deyəsən bu da. You'll need to catch up with your classmates and not fall behind. Especially as you'll be expected to complete your OWLs at the end of the year. OWLs. Bu nədir? Owls. Owls. Yes, your ordinary wizarding level exams. Hə. They will determine what type of career you will İmtahanlar have. olacaq hər dəfə. After much discussion with Keçərik the onları, headmaster narahat and the olma. Department of Magical Education at the Ministry, Eynəyi bunun çox we've devised şəkildir. something extraordinary to ensure your success. Aha, test kitabını da verdi. Kitabın ortasından indi bir cümlə deyəcək. Nə baş verir? What is it? It is a wizard's field guide. It will help you to keep track of what you Ha. learn so that you master all that's expected of a Təlimat first year. kitabçası kimi bir şeydir. You would be wise to take full advantage of this exceptionally valuable resource. Bizə kömək eləyəcək tutoriallar, belə şeylər. Thank you, Professor, but what do you mean it will keep track of what I'm learning? Dərslərə Perhaps girəsən, action will answer any questions you may have. Walk with me yəqin and orada we shall yeni put you to sehirlər test. öyrənəcəksən də. Aha. Aa. Professor Weasley izləyək. This way. Lumos. Lumos'a nə gərək var idi The burada? guide will give you söndür opportunities to bunu. practice your magic and educate yourself about wizarding lore. I certainly would have appreciated something like the field guide when I was a Pul student. qazandıq buradan. Using the Yəqin guide bunda will nəsə also istifadə train you eləyəcək. to be alert to your surroundings. Biraz tez getsən yaxşı Do olar. keep up. Sən get ki qabaqda, mən də gələ bilim də. Bu nə idi? Revelio. Revelio, ha. Adlar yadımdan çıxır. Bir də almadayı. Simply cast Revelio on it and we'll see what the guide says. Guide page. Hə. Revelionu aktiv elədik. Fill guide page. Has received book. Guide page. Rumor content some helga hapafo. The this book as also collection of student favorite receive always dishes. Yeməklər falan belə şeylərin reseptidir. Aha, topladıq bunu. You unlock field what challenge. You progress towards completing challenge. Okay. Başqa nə deyir? Hə, bu da bizim experience-imiz. Yaxşı. Ha, maraqlı şeylər indi başlayır. Bizim sehirbazlıq levelimiz. Bu nədir bəs? Bu da hal-hazırdakı prosesi göstərir. Aha. Ha, maraqlıdır. Seçək bunu. O nə qədər şey var? Full guide page budur. Bu ətraf araşdırma, questlər, combat, room requirement. O maraqlıdır. Nədir? Collect full guide page, Hogwarts. 2 dənə deyir səhifə tap. Each challenge has tiers, special. Bu hər deyir ki, Tayer'in öz şeyləri var, special rewardları var, ödülləndirmə bir hədiyyəsi olacaq axırda. Buradan deyir seçə bilərsən, yaxşı. Clever. Maraqlıdır. Keep your eyes open for more opportunities like that. Dörd inside tərəfimiz and outside of the castle. deyir ki, toplanabilir şeylərlə doldu, gözünü açıq tut. Hamısına baxacaq. Bu nədir bəs? Hə, bu bizim büyülərdir. Bir dənə öyrəndik hələ. Ha, dondurma, çox maraqlıdır. Çox maraqlı şeylər var bunda. Artıq biz də bu dağılmış körpüləri, yollar düzəldə bilirik. O levelə çataq eləyəcək. Burada bu nədir?
Review 4 qrupa bölünüb. Bu buluq tutma. Əla, qəşəng, xoşuma gəldi. Maraqlı şeylər var. Rov. Good timing. Perfect opportunity to show you how to use flue flames to get around a bit quicker. Location Your discovered. field guide contains a map of the castle. Open it up and find Central Hall. Aha, xəritə olmalıdır bizdə. Discovered flows, fast travel point, you can open map and hə, deyir ki, bu fast travel yerlərdir. Səyahət edə bilərik. Qalamız budur. O oyun keçirilən stadion da oradadır. Bu nədir? Great Hall. İndi bura fast travel eləyəcəyik. In this you can available regions. Aha, burada include kamarımla map. Yaxşı. Right side. Burada başqa yerlər var. Kitabxana, burada da eyni ərazilər. Aktiv olan deyəsən fast travel yerlərdir. Belə olması daha maraqlıdır. Fast travel'ın olması. Yoxsa bir müəyyən müddət sonra bütün bu yer gəzməyə biraz çətin olacaq. Birbaşa bura gəldik. Visteydi izləyək. Buradan da istədiyimiz yerə mərkəzi yerdən gedə biləcəyik. Böyük ata. Tələbələr buradadır. That should be all for now. You'll be expected to attend both Charms and Defense Against the Dark Arts classes today. And I'd like to be sure Sanatlar büyüsü. as soon as possible to replace the supplies you lost on the way. Onlar öyrənəcəksə çox maraqlı olacaq. Charm class, Dark Arts, Qaranlıq sənətlər, Hogs. You mentioned Hogsmeade, Professor. Bu nədir bəs? Hogsmeade is the only all-wizarding village in Britain and is home to an array of shops and pubs. You should be able to find all of the school supplies you require in Hogsmeade. Hə, burada You will also lazım olan şeylər deyəsən ala biləcək. Butterbeer there with friends in due course. Qaranlıq sənətlər, bu nədir bəs? More about the Defense Against the Dark Arts class. Defense Against the Dark Arts, as the name implies, focuses on how to defend oneself against the evils that lurk beyond these walls. Şeytanlardan qorunmaq üçün öyrədəcək bizə sehirləri. Fortunately, we are lucky to have the ever-gifted Professor Hecat in charge of our students' education in that regard. Bu sahə üzrə ixtisaslaşmış müəllimimiz də var. Charm class. Exactly what you might expect. Spells, charms, jinxes, all terribly useful. Hamısını burada öyrədir. Professor Ron'un da bu sahə üzrə ixtisaslaşıb. Çox bacarıqlı müəllimdir. Çox sağ olun. Qalanı bizdə. Biz araşdıracağıq indi. And you have much to learn. Happily, your professors have agreed to create additional assignments for you outside of class. Çöldə də görəcəyimiz işlər olacaq. Judging by your adept use of Revelio earlier, I'd say Professor Fig succeeded in at least showing you the basics. Bəli, bəli. Basic şeylər bilir. He's been terribly vague as to the events preceding your arrival, specifically about what happened after that awful. Hamıya məlumat çatıb. My suspicion is that Əjdahanın hücumundan. story than a search for belongings and an extended trip up to the castle. Yaxşı. We did take a bit of a detour on the way. Uzatmayaq ki, hə, qorxmuruq falan deyək ki, hə, düz deyirsiniz. I shouldn't say more. Exploring ruins? Well, I presume Professor Fig has his reasons for keeping the details to himself for now. Ha, Pig də gəldi. Pig yox, daha doğrusu Fig. Professor Fig, your ears must have been burning. Yes. Qulaqların qaşınır mənasındadır. Our new fifth year with a solid foundation in the basics of spellcasting. I'm afraid I can't take all the credit there, Professor. They've a rare aptitude for magic, it seems. Well, I'm just glad you both arrived in one piece.
perfectly good boats and carriages to Hogwarts, and you chose to fly in the path of a dragon. I wouldn't say I chose the dragon's path, Professor. Rather Deyir unfortunately, ki, rahat yollar qoyub sən əjdaha olan deyir tərəfdən Very well. gəlmisən. Enough chit-chat. I need to get to class myself. Might I Yaxşı, rely dərsi on you, başlayır, Professor sən Fig, get. to explain the details of the field guide's map? Of course. Thank you. Qalanı Pig öyrədər bizə. Good luck today. And Çox sağ remember ol. to use your field guide. It will be invaluable to you. And invaluable Həvəssiz də to deyil, bu me, mənim üçün. as I'll be using Yəni it to sənin keep üçün də, up to bizim date on üçün your progress. Yes, Professor. Çox şey Come find me öyrədəcəyim in my inqaid. classroom after you've attended both classes today, and I'll explain more about those assignments I mentioned. And we'll see if we can't get you to Hogsmeade for those supplies. Aha. Figlə danışaq, hər dəfə buna It's Pig good to see you, deyirəm. Professor. And you. I was hoping our paths would cross today before you immersed yourself in studies. Did I hear you and Professor Weasley talking about exploring ruins? Yaxşı. Yes, sir. But I didn't tell her anything else about her travels here. I will say, I think she suspects we're not being entirely forthcoming. Yes, well, Professor Weasley is a brilliant and astute witch. It was right to keep the details to yourself for now. We don't know where this path will Narahat olma, embark sir upon özümüzdədir, lead. heç kimə deməyəcəyik. It may require a bit more flexibility with your time than she would approve of. And she may feel obliged to share details with the headmaster that would be better left between us. Understood, Professor. Good. Now, as capable as you are, I believe the ability you possess obliges you to be well trained. Happily, you have the benefit of an exceptionally skilled team of witches and wizards to guide you. Speaking of guides, and so that I may avoid another not-so-subtle reproof from Professor Weasley, why don't I show you the clever enchantment we included in the field guide's map? Unfold it and have a look. Aha, xəritəni açaq. Burada bizim questlərdir. Toplana biləcək sandıqlar, səhifələr, heykəllər, başqa astronomi table'ları. Main quest. Bizim main quest belə göstərir. Complete main quest. Təzə XP-lər, təzə şeylər açılacaq main questdən sonra. Başqa nə deyir? Bəzi deyir ki, questlər sehirə görə ya da levelə görə deyir, bağlı ola bilər. Aha. Təbii ki, lazım olanlar təzədən gələcək. Aha, sehirlər də belə öyrənirik. Track quest with X. Bu nədir? Defense agentlar, qara şeylər, qaranlıq büyülər, charm class. Burada təzə bir sehirlə öyrənəcəyik. Burada da bunlardan müdafiə. Onda gəlin birinci gedək bu qaranlıq sənətlərə. Ondan sonra o birisi dərsdə təzə bir sehr öyrənərik. Yaxşı, birinci bunu seçək. Aha. The map is enchanted to help you find your way. This will be incredibly helpful. Thank you. Now, sounds like you've quite a day ahead, what with classes and a trip to Hogsmeade for supplies, including your own wand. Yaxşı, nə qədər danışdım, bildik də. He's an exceptional craftsman and a good friend. I shall reach out when I have more information about our mysterious locket. For now, focus on your classes and pay attention. Qaranlıq sənətlər. Onlar da istifadə edə biləcəyik, amma burada qaranlıq sənətlər nəsə əlavə bir paketdə almalıyıq. 309 TL-dir, onu da alacağam. Aha. Hə, bu bizə yolu göstərir, bu maraqlıdır, bax. Aha, təzə bir şey də açıldı, bu nədir? Okey, bura gedəcəyik, bu heç. 2 dənə main quest var. Başqa nə var? Bir dəqiqə. Charm class. Birinci bura gedib, yox, birinci qaranlıq sənətlərə gedim. Başqa burada nə var? Hələ ki heç nə yoxdur. Settings.
Bu bizim personajdır. Əlcəklər var, məsəl üçün taxaq bunları. Bir dəqiqə, bu əlcəklər bizə nəsə defans yox, sadəcə kosmetik əhəmiyyətlidir. Şarfımız var, bunu da taxaq. Eqib. Pulumuz hardadır, ona bax, 111. İndi bir dənə də seçim, bu neçədir? 30. Yox, buradan azalmır, yaxşı ki. Sonra başqa nələr var? Inventory. Bu hələ ki yoxdur, təzə başlamışıq. Aha, burada nələr var? Kitabın səhifələridir. Birini tapmışdır deyəsən. Bu da otaqdakı bu reseptlər. Questlər, buna baxdıq bayaq. Questə baxaq nə var. Bunu verəcək. Bir dəqiqə. Main quest eləsək, bunu verəcək. Xəritəyə baxaq. Bura gəlməliyik. Burada fast travel eləyə bilirik. Yox, hələ ki yox. Bir dəqiqə. Burada bir dənə də xəritə var. Dünyanın xəritəsidir. O, çox böyük dünya var. Hamısına gedə biləcəyik, əla. Görsünüz nə boydadır. Hogwarts'ın özü, bir tərəfdən də əlavə ətrafdakı yerlər. Nə bilim, qadağan olunmuş yer, sonra unudulmuş forest, meşə, hamısı buradadır. Yaxşı, indi gedək öz əsas questimizi onu eləyək, ondan sonra da digər missiyalar eləyək. Bu nədir? Hardan gələcəyimizi deyəsən göstərir. Hələ ki bağlıdır, yaxşı. Sən orada qal, okey. Biz buradan gedək. Ətraf çox qəşəngdir. Otlar, nə bilim, qrafika çox qəşəng hazırlayıblar. Burada açıldı. Dərsimiz yuxarıdadır. Hər yerini gəzəcəyik. Bütün yan missiyalar, əsas missiya, hər şeyə baxacaq. Necə ki, God of War'u bitirdik, bunu da elə bitirəcəyik. Amma maraqlı olar ki, siz də izləyəsiniz, siz də yorumlarda nəsə bildirəsiniz. Fast travel, yaxşı. Buranı da aktiv elədik. İndi qaranlıq sənətlər. İlk dərsimizdir. Professor Hecat! Perhaps you'd be good enough to blast each other to pieces in your own time. I get new students every year, but I only have one Hebridean black skull. It was a token from the Great Poacher Raid of 1878. No doubt you've heard of it. Now, you may be asking yourself how an old woman like me single-handedly took out the largest poacher ring in eastern Wales and lived to boast about it. Knowledge. Yerinə qaytardı. To the wise, age matters very little. Today we will review a spell that has saved me from death at the hands of dark wizards more times than I care to remember. Levioso. Levioso? A levitation charm? Biz bunu bilirik. A surprised opponent is a weak opponent. Care to defend yourself? Yo, bizim bildiyimiz o birisidir, bu deyil. One thing I've learned as an unspeakable is the value of simplicity, especially in the heat of battle. Now, let's practice what we've just learned, starting with something small. Aha. Azdan başlayırıq öyrənməyə. Bu nədir? Levioso. O qırmızı çatana qədər bitirməliyik. Əla, bunu öyrəndik. Yaxşı eləyiblər, hər
sehri bu formada öyrənmək. Çalışqan şagirdin halı başqadır. Now, let's try something a little larger. Aha. Bunların üstündə yoxlayacağıq. Göstər məharətini. Let us begin with the basic cast. Nə deyir? Okay. See how the dummy deflected your cast? This time, cast Levioso first. Deyir ki, bunun qalxanı varsa bu bizə geri qaytarırdı. Ona görə deyir ki, birinci nəyə istifadə etmək lazımdır? Leviosonu. Aha, indi əla. Qalxanı olan düşmənlərdə belə istifadə edəcəyik. Birinci qalxanı itirəcəyik, ondan sonra hücum. We'll start with you two. Duelists, take your marks. Time for a proper Hogwarts welcome. Now, I want a fair duel using only Levioso, basic cast, and Hello. Protego. You may begin. Başlayırıq. Uduzmaq yoxdur. Aha. Birinci gəlmiş, təzə gəlmiş idi, elə bilirlər. Ayala. Qəşəng. Ah, mən də gələk. Ayala. İşim bitdi. Hə, biz də buluq tutmalıyıq hücum eləyəndə. Çox önəmlidir. Nə oldu? Biraz adam çaşır tez-tez eləyəndə. Şu. Not bad for a beginner. You give as good as you get. Yeni başlayan üçün deyir, pis deyil. Niyə hər yerdə bu birinci təzə gələni belə əzik müamiləsi eləyirlər? Points to Hufflepuff. Thank you, Professor Hecat. Glad to have the opportunity to practice. Hecat maraqlı şeylər öyrətdi bizə. We can expect great things from you. I demand excellence from my students. They are capable of achieving it, and they must achieve it. A classroom duel is one thing, but battling dark wizards, or as ever more likely, goblins, is a different kettle of Grindylows entirely. Understood, Professor. Hə, deyir ki, goblinlərinin o birisi düşmənlərindən savaş bundan fərqlənəcək. Perhaps Mr. Sallow will have some ideas for you. Again, well done today. I shall reach out soon with additional assignments. All right, that's enough spectacle for one day. Sebastian'dan danışaq. Bizdə incidir görəsə. Məsəl üçün buna dansa nə deyəcək bundan? Lumos. Gəl sən Levioso eləyim. İncidir görəsən bizdən. Well, that duel was quite something. Everyone will be talking about it. It was certainly good practice. Practice? It felt more like I was dueling an expert. Sebastian Sallow, by the way, didn't expect a new student to be so deft with a wand. Then again, perhaps this wasn't your first duel. Çox güman deyir, bu sənin birinci duelin deyil. Yo, orada düşmənlərə qarşı biz istifadə elədik. Yalan danışmayın. Yəni bizi hafife alma. Fair enough. You owe me an honest duel when you aren't. You know, you might be a perfect fit for a certain exclusive, unsanctioned dueling organization. Unsanctioned? I don't know. School rules are in place for a reason. Yes, to keep students in the dark. So many things we're deemed unprepared to know. If you want to get the most out of your time at Hogwarts, you're going to need to break the rules. Deyir, burada vaxt keçirdikcə qaydaları pozmalı olacaqsan.
You just have to be clever enough not to Hə, get burada duellər Thank you, eləyirlər. Sebastian. I'll keep that. Baxarıq, onlara da baxarıq. Pleasure chatting with you. I'm sure I'll see you soon. Perhaps somewhere unsanctioned. We'll see if your performance today was sheer luck or actual skill. Look for Luke and Brattleby near the clock Hələ ki tower oyun entrance, maraqlı gedir. if you're interested. Till next time. Hələlik burada nəsə sandıq da olmalıdır. Bu quest'i də tamamladıq. Levelimiz artdı. İndi ikinci dərs var. Ora getməmişdən bu sandıq hardadır bəs? Aşağı mərtəbədədir. Bir dəqiqə. Revelio. Belə baxın. Mən burada heç nə görmürəm axı. Yaxşı. Onda videonu burada saxlayım. Növbəti dərsə növbəti videodan başlayarıq. İndi burada hələ ki bu öyrəndiklərimiz bəs olsun bu video üçün. Oyun maraqlıdır. Siz də bəyənirsinizsə qeyd edin və yaxud fərqli nələr yoxlama olar. Hələ ki açıq dünyaya tam çıxmamışam. Amma açıq dünyaya çıxanda fərqli şeylər eləmək olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.